Ədalət, salam, necəsən, nə var, nə yox? Alo. Ədalət, salam. Salam, abdaca. Tarix də ədalət, Tolikdir. Haa, salam, Tolik, salam. Ədalət, deməli, qulağa çox vaxtımı almayacam. Bir su gün neynirsən? После завтра, значит, сегодня у меня бой сарай, после завтра бута. Неолит. Четверг Берлин, пятница Манхэттен. А ты диан görüm. Bir sügün səhər səhərdə toy. Kəlləpaçaya gedirik, səni də dəvət eləyirik. Gəlirsən, gəl. Kəlləpaça? A da hədə kəlləpaça. Valla belə. Mənə tez cavab deyən, Nuri də buradadır. 3-4 günlük gəlib Bakıya. Nuri ilə də danışdım, o da gedir. Gəl istərsən, gəl gedək. Sən istəsən kəlləpaçaya gəlsən, biz xaş yedik.